بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الحمد حقه كما يستحقه والصلاة والسلام على سيدنا المصطفى محمد اللهم صل على محمد وآل محمد وعلى أهل بيته الطيبين الطاهرين الذين أذهب الله عنهم الرجس وطهرهم تطهيرا. Mübarək cümə günündə özümü və sizləri imanlı və təqvalı olmağa dəvət edirəm inşallah. Allah Qurban bayramımızı mübarək eləsin. Biz artıq üçüncü cümədir ki, Kumeyl duası haqqında bəzi müqəddimələr toxunduq. İnşallah bu üçüncü xütbədə Kumeyl duasının üçüncü xütbəsində Bismillahirrahmanirrahim ayəsi haqqında danışacaq inşallah. Bildiyiniz kimi Kumeyl duası Bismillahirrahmanirrahim ayəsi ilə başlayır. Mən sənin birisi kəlmə Bismillahın fəziləti haqqında və bu kəlmə ayədə olan xırdalıqlar haqqında danışaq. Ba nədir, sin nədir, mim nədir, Allah nədir, Ər-Rəhmanirrahim nədir? Bunlara toxunmazdan əvvəl birincisi Bismillahirrahmanirrahimi zikr etməyin savabı haqqında bir neçə hədis və rəvayət sizin fikrinizə çatdıraq inşallah, sonra o məsələlərə toxunaq. Birinci hədisi mən Həzrət Əleyhissalamdan yazmışam. İmam buyurur ki, Əleyhissalam, hər hansı böyük bir iş Allahın adı ilə başlanmazsa puç və nəticəsizdir. Bismillahirrahmanirrahim işə əbədiyyət verir, işə fayda verir, başlanan işə xeyir verir. İmam buyurur ki, hər hansı böyük bir iş, evdən bayra çıxmaq, əyləşmək, yatmaq, durmaq, bunlar hamısı böyük işlər sırasındadır. Hər hansı böyük bir iş Allahın adı ilə başlanmazsa, o işdən nəticə gözləmək, o işdən bərəkət gözləmək faydasızdır. Bizim niyə çox vaxt başımıza işlər gəlir? Çünki biz çox vaxt bir işə başlamamasından əvvəl Bismillah zikrini yaddan çıxardırıq. Biz adət eləmişik ki, misalda çörək yeyəndə Bismillah deyək, düz. Məsələn, biz maşına əyləşəndə, maşından düşəndə, evdən çıxanda, evə girəndə Bismillah zikrini yaddan çıxardırıq. Bir kitab oxuyanda, bir yazı yazanda, hətta televizoru taxanda, internetə girəndə belə biz Bismillah zikrini yaddan çıxardırıq. İmam buyurur ki, Bismillahsız başlayan işin faydası olmayacaq. İş nəticəsiz olacaq. İmam Musa Kazım Ələsəlindən çox maraqlı bir hədisi var. Mən bu hədisi çoxdan oxumuşdum, yadımdan çıxmışdı. O gün kitabları axtaranda araşdırdım, gördüm bu hədisi, qeyd elədim. İmam Musa Kazım Əleyhisselam 7-ci imamdır da, bilirsiniz. İmam Cəfər Sadıq Əleyhisselamın oğludur, İmam Rıza Əleyhisselamın da atasıdır. Qəm-qüssəyə düşmüş şəxs üzünü göyə tutub, göyə yəni səmaya tutub, 3 dəfə Bismillahirrahmanirrahim ayəsini deyərsə, mümkün deyil ki, Allah onun narahatçılığını və qəm qüssəsini aradan qaldırmasın. Bir şərt, əgər Allah istəsə. Təkrar deyim. Bir qəmin var, bir dərdin var, bir işin var ki, düzəlmir. İmam deyir ki, çıx evindən bayrağa, bax səmaya. Niyə səmaya? Bax, çünki ruzinin və işlərin həllinin hasarı səmada olan mələklərin əlindədir. Onlar kainat haradan idarə olunur? Azərbaycan haradan idarə olunur? Bakı şəhərindən. Kainat da səmadan idarə olunur. İmam buyurur ki, bir qəmə qüssəyə mübtəla olmuşsan, üzü 3 dəfə başı qaldır səmaya bu şəkildə, 3 dəfə Bismillahirrahmanirrahim ayəsini 3 dəfə.
Mümkün deyil ki, Allah o narahatçılığı və qəm-qüssəni aradan aparmasın. Bir şərt nədir? Allah istəsə. Allah nə vaxt istəyir? Allah o vaxt istəyir ki, bəndə bu nurani kəlməni dilinə gətirəndə, bu ayəni dilinə gətirəndə insan gəlir özün böyük diqqətin böyük dosta yönəlsin. Böyük dost kimdir? Allah. Böyük dosta yönəldib insan bilməlidir ki, sadəcə dostun adını çəkməyini ona qovuşmaq mümkündür. Mən tək elə bismillah deyim, qəlbimin o bismillahdan xəbər olmasın. Bu böyük dosta yaxınlaşmaq mənasını vermir. İnsan gəlib böyük dosta yaxınlaşmaq istəyirsə, qəlbin o səhifələri var, qəlbin səhifələrin əxlaqı çirkləndirən işlərdən, günahlardan pak saxlasın, təmiz saxlasın ki, qəlbi təmizləmədən Allaha mübarək adın zikir etmək bəlkə də elə Allah hörmətsizliyidir. Yəni, bir növ, bu irfanı bir şeydir. Bizim hamımız Allahın adını qeyd edir. Allah müqəddəsliyin ən üstün mərtəbəsindədir. Allahda müqəddəs varlıq yoxdur. Torpaqdan yaranmış bir insanın vasitəsiz o müqəddəs varlıqla ünsiyyətdə olmağı imkansızdır. Biz hardan xəlq olmuşuq? Torpaqdan. İndi bugün alimlər deyirlər ki, insanın bədənində torpaqda olan elementlər var. Etiraf edirlər bunu. Allah müqəddəsliyin ən üstün zirvəsindədir, ən üstün mərtəbəsindədir. Və diqqət edin, bunlar irfani kəlmələrdir. Mən də keçən cümədə dedim, bu mövzuda danışmaq yaddır. Yəni, mən belə bir mövzuda danışmamışam. Allah müqəddəsliyin ən üstün zirvəsindədir, ən yüksək mərtəbəsindədir. Allahda müqəddəs mərtəbədə dayanan ikinci varlıq yoxdur. İnsan da haradan xəlq olunub? Torpaqdan. Torpaq da ən alçaq varlıqdır, belə deyil. Yəni, qızıl qiymətli, yoxsa torpaq, təbii ki, qızıl. Torpaq alçaq olması ilə ayağımızın altında olmazdı. Elə deyil. Torpaq da alçaq mərtəbədir. Yüksək mərtəbədə olan, ən uca zirvədə olan müqəddəs varlıqla varlığa yetişmək üçün alçaq varlığına xəlq olunmuş insan heç bir vasitə olmadan o yüksək mərtəbədə dayanan varlığa yetişə bilməz. Bu Bismillahirrahmanirrahim ki ayəsi ki var. Bismillahirrahmanirrahim ayəsi alçaq məqamda dayanmış varlığına müqəddəsliyin ən yüksək məqamında dayanmış varlığın arasında olan vasitədir. Sən mən o Bismillahla Allaha yaxınlaşmaq istəyirik. Onu da insan elə bir həddə deməlidir ki, ruhu təmiz olsun, niyyəti paç olsun, vücudu paç olsun. Qur'an-ı Kerimin ilk ayəsindən sonuncusuna gələr. Allah Teala insanları Qur'anda nəyə dəvət edir? İnsan olmağa. Allah deyir alim ol cinan, amma insan olmaq şərti ilə. Niyə Allah 11 dəfə and içəndən sonra Əş-Şəms Günəş surəsində deyir ki, nəfsim paşılayanlar nicat tapdılar. Nəfsi paşılamadan insanın nicat tapması mümkündür. 11 dəfə and içir Allah günəşə, günortaya, aya, qaranlığa, yerə, göyə. 11 dəfə and içəndən sonra Allah deyir ki, qəd əfləhə mən təzəqqə. Kim özün təmizləsə nicat tapa bilər. Özün təmizləmədən insan o ilahi nuru vücudunda təsirin görə bilməz. İnsan özün tam təmizləməlidir ki, o Bismillahirrahmanirrahim ayəsinin mənası onun ruhunda təsir göstərsin. Niyə o böyük, o alim insanlar ki var idi, var, onların dediyi Bismillahının səsinin insana, eşlənə təsiri var. Bizim bir ustad var idi, mənə birbaşa dərs keçməmişdi. Bizim oxuduğumuz hovzanın o adam imam cəmaatı idi. O adam Bismillah deyəndə dili dodağı əsirdi, rəhmətə getdi, Seyyid Məhəmməd Ələvi.
o Bismillahirrahmanirrahim deyəndə onun dodaqları əsirdi. Titriyirdi, dişi dişinə toxunurdu. O qədər nurani saf insan idi ki, o nurani saflıq onun zikrində, onun sözündə özün göstərirdi. Niyə? Ruh təmiz idi ona görə. Ruhun mundarlamamışdı. Batalığa batırmamışdı. Başqa bir hədisə buyurur ki, İmam buyurur ki, Bismillahsız başlayan dua Allah dərgahında rədd edilməz. Bir adam ki, bir dua eləməyə başlayır. Əgər Bismillahirrahmanirrahim deyirsə, Allah Bismillahla başlayan duanı rədd eləmir. Yəni, bəndəsinin üzünü əlboş qaytarır. İndi sual verinə bilər ki, biz o qədər dualar eləyirik ki, Allah bəzi dualarımızı qəbul eləmir. Həzrət Əlinin cümləsi var. Bunu deyim, bir adınıza qalsın inşallah. İmam deyir ki, bütün istədiklərimi Rəbbim mənə verməyəndə bildim ki, məni çox sevir. Təzədən deyim, bütün istədiklərimi Rəbbim mənə verməyəndə, Rəbb niyə deyir Həzrət Əli? Çünki Rəbb, yəni, bir növ orada bir şirinlik var. Mənim Rəbbim, mənim Allahım. Bütün istədiklərimi Rəbbim mənə verməyəndə başa düşdüm ki, Rəbbim məni çox sevir. Yəni, hər istədiyin bəndəsini Allah verəndə mənası odur ki, Allah o bəndəsini sevmir. Bəzən biz duaları eləyirik, o dualar bizim dinimizə xələr gətirir. Bizim bəzi elədiyimiz dualar bizim ahirətimizə xələr gətirə bilər. Əgər Allah onu bizə versə, biz hədəqədən çıxa bilərik. Allah ona görə onu vermir. Kesin cümə dedim, bəzən elədiyimiz duaları Allah qəbul eləyib, amma o duanın vasitəsini Allah bizi bəladan qurtarır. O qədər bəlalar var. Bizim sağımız, solumuz bəladır. İnsan cəmiyyəti bəlanla əhatə olunub. Biz özümüz bilmirik ki, biz bura gələnə qədər və evimizə gedənə qədər nə qədər bəlalar bizi gözləyirmiş, Allah onu qəbul olunan dualarımız vasitəsilə bizə rədd edib. Bir dənə hədis oxuyum inşallah, Bismillah haqqında. Daha doğrusu ikisini oxuyum, çünki ikisi də maraqlı hədisdir. İmam Rıza əleyhissalam buyurur ki, Bismillahirrahmanirrahim ayəsi İsmil Əzəmə gözün qarasının ağına yaxınlığından daha yaxındır. İsmil Əzəm nədir? Ən ucu ad. Kim bu ən ucu adı dərk eləsə, o insan Allahın sevdiyi bəndəsi olur. Peyğəmbər Əhl-i Beyt o İsmil Əzəmi dərk eləmişdilər. Olur, İsmil Əzəmi bilirdilər. Bilirdilər deyəndə biz də bilirik ki, amma biz onu yaşaya bilmirik. Onlar o adları, Allahın bütün adları uca addır. Təbii ki, Allah adı o bir adlardan daha ucadır. Allah adından uca adı yoxdur Allahın. Rəhman Allahın bir sifətidir. Rəhim bir sifətidir. Malik bir sifətidir. Xalik bir sifətidir. Amma Allah bütün o ilahi sifətləri özündə cəm edir. İnşallah mən deyəcəm onun haqqında, danışacağım. Amma Bismillah Allah kəlməsi ki var, Allah kəlməsi bütün xeyirlərin mənbəyidir, xeyirlərin mənşəyidir. O İsmül Əzəm ki var, İsmül Əzəm Allahın uca adı, yəni ki, odur ki, insan o adı yaşaya bilir, onu öz həyatını tətbiq eləyə bilir. Məsələn, biz deyirik ki, niyə misalda Peyğəmbər bu qədər ədalətli idi? Bu qədər ədalətli insan olar. O Peyğəmbər ədalətli idi, niyə? Çünki Peyğəmbər Allahın o ədalət sifəti ki var, onu dərk eləmişdi, onu yaşayırdı. Və Peyğəmbər bir növ Allahın ədalətinin yer üzərindən canlı mücəssiməsi idi. Estağfurullah, estağfurullah, estağfurullah. Əgər Allah cisim olsaydı, necə ki Peyğəmbər Həzrət Əli ədalətli idi, Allah da o cür ədalətli olardı. Fikir təfəz verə bildim sizə? Əgər Peyğəmbər necə ki rəhmət sahibi idi, bağışlayırdı, Allah əgər cisim olsaydı, Allah Peyğəmbər kimi bağışlayırlar. Yəni Allahın cisimləşmiş forması nədir?
həm o Peyğəmbər Əhl-i Beytin həyatıdır. Məsələn, Peyğəmbər buyurur ki, ya Əli, deyir ki, əgər Qurana desəm ki, Əli kitab ol, Qurana desəm ki, insan ol, dönüb Əli olar, Həzrət Əli deyir. Əgər Əliyə desəm ki, dön kitab ol, İmam Əli dönüb Quran olar. Sözə bax ha, əgər kitab desəm ki, Quran, dön insan ol, dönüb Əli olar. Çünki Qurana Peyğəmbər sahabələrindən ən çox gözəl, dəqiq rəayət ilə kim idi? Həzrət Əli idi. Desəm ki, ya Əmir Əl-Müminin, ya Əli, dön kitab ol. Həzrət Əli dönüb Tövrat olmaz ki, dönüb Quran olar. Çünki Quran-ı Kərim bütün ilahi kitabların hər birində nə idi? Daha kamil kitab idi. Daha ideal kitab idi, daha kamil kitab idi. İmam Rıza Aleyhisselam buyuruyor ki, Bismillahirrahmanirrahim ayəsi İsmül Əzəmə gözün qarasının ağından da yaxındır. Gözümüzdə həm ağ var, həm qara. Gözümüzün ağından qarasından yaxın nə var ki? Heç sinə. Gözümüzün ağı manisi qarıya yaxındır da, bir yaşı, düzdür. İsmül Əzəm, Allah, Bismillahirrahmanirrahim, İsmül Əzəmə bu qədər yaxındır. Şəksiz ki, dua İsmül Əzəmlə başlayarsa, Allah Taala tərəfindən qəbul olunur. Yəni, dua Bismillahirrahmanirrahimlə başlayarsa, nədir? Allah ona qəbul. Bir də hədis oxuyum, çox diqqətlənsin. Əgər bir müəllim bir uşağa Bismillahirrahmanirrahim ayəsini öyrətsə, Allah Taala bu uşağa, bu uşağın ata-anasına və müəlliminə cəhənnəmdən qurtuluş vəsiqəsi verir. Təbii ki, burada öyrətməkdən məqsəd ilahi Allahın razılığı olarsa əgər, bunu tələbə Allahın razılığını qazanmaq üçün öyrənərsə, nə olar? Bu insan belə bir bağışlanmaqlığa səbəb olar. Çünki Quran ki, bəndə ki, uşaq ki, cavan uşaq, əyləşib ki, Quran oxuyub, Quran oxuduqsan, hətta Peyğəmbər buyurur ki, valideynləri kafir olsa, Allah onların əzabı yüngülləşdirər. Niyə? Quran oxuyan övladına görə. Yəni, Quran oxumaqlığım qədər savab var. Mən bir neçə kəlmə ilə Bismillahda olan məsələlərə toxunuram. Bismillah ayəsinin əvvəlində ki, ba hərfi ki var, ba. Bu hərfi ki var, biz ona bu deyirik, ərəb ona ba deyir. Ba hərfi bir şeyə hərəkət verir, başlanğıc verir. Görsən, qramat qalım dedi ki, ibtidaən bismillah, orada bağda məqsəd nədir? Başlanğıc, əbtədi o. Və yaxud da ibtidaən, başlayıram. Yəni ki, hərəkətə başlayıram. Sözümə başlayayım, kimin adı ilə? Allahın adı ilə. Alimlər deyir ki, bağda məqsəd başlamaq mənasını verir. Baxın, isim kəlməsində əlif var. Əlif, sin, mim. Düzdür. Amma ba hərfi isim kəlməsindən birləşəndə əlif oradan itir. Alimlər deyirlər ki, ariflər deyirlər ki, alimlər deyirlər ki, bu itmiş hərif, əlif ki var, insandakı egoistliyidir. Bu mənəmlik var ha. Ərəb dilində mən kəlməsi yəni ənə deməkdir, ənə. Ənə kəlməsi başlayanda əliflə başlayır. Əlif, nun, əlif. Birinci əlifin üstündə fətə var, ənə. Ariflər deyirlər ki, oradakı o ənədəki, bismillahdakı əlif ki var ha. Ba hərfi birləşəndə ona görə əlif düşür ki, əlif hərfi həmin o insanın eqaisliyinə, mənəmliyinə işarə olunduğundan, yəni o da ki, mənası odur ki, insan Allaha yaxınlaşmaq istəyirsə, insan gərək öz mənin itirsin, qoysun ayaqlarının altına, ta Allahın məhəbbətinə nail ola bilsin. Məsələn, bir də misal deyim sizə. Bir kətdə. Bir hadisə baş verir. Nə qədər eləyirlər, at suyun üstündən keçmir. Nə qədər cəmaat köməyə gəlir, atı o suyun üstündən keçirə bilmirlər. Axdı, axdan keçirə bilmirlər.
suda dukdururdu. Ne gidilirler, at kesmir ki kesmir. Gedirlər kəndin aqsaqqalını çağırırlar. Kəndin aqsaqqala baxır ki, su dupdurudur. Deyir ki, o suyu bulandırın, at o sudan kesəcək. Camaat götürür ağzı suyu bulandırır, at kesir. Soruşurlar ki, at niyə əvvəl kesmirdi? Aqsaqqal deyir ki, o at özün su duru olduğuna görə öz əksini suda görürdü. Öz əksini suda görəndə özünü tapdalayıb kesmək istəmirdi. Elə ki, su bulanıqlı oldu, artıq öz əksini görmədi orada. Su üstündən keçdi. Allaha gedmək istəyən insan gərək öz nəfsini tapdasın. Öz nəfsini tapdaya bilməyən insan Allaha yetişə bilməz. Niyə o insanlar yetişiblər, o məqama çatıblar? Məsələn, bizim böyük alimlərimiz. Bizim böyük alimlərimiz, mən dünən axşam oxuyurdum, bir şah olub, çox belə, Leysi qəbiləsində bir şah olub, bu adam xəstələnir. Şeyx Əllamə Molla Şeyx Tostəriyə sifariş göndərir ki, mənə dua eləsin, Allah mənə şəfa versin. Bu da şah olub, rəhbər olub da, bu biraz əməllərdə kasıb adam olub, yəni ki, günahları çox olan şahlardan olub. Şeyx Tostəriyə sifariş göndərir. Şeyx Tostəri, Mirzə Şeyx Tostəri deyir ki, ilahi, mənim onun etdiyi günahları ona göstərmə, mənim etdiyim gözəl əməllərin xeyrini ona göstərginə. Duaya bax, bu məzmunda da dua. Allah, onun elədiyi əməllərin cəzasını ona göstərmə, saxlayın qiyamətə. Mənim elədiyim xeyirli əməllərin, bərəkəti ona göstərdim. Həmən bu, Yaqub Leysi adı olur. Sağalır, Şeyx Tostəriyə 1000 dinar pul göndərir. Dayıb 10 min dinar pul göndərir. Pulun hamısını qaytarır ki, mən bu məqama qənaətlə yetişmişəm. Var dövlət əldə eləməyi ilə yox. Bu insan Allaha yetişmək üçün ayağın nəfsinin üstünə qoyur. Ayağın nəfsinin üstünə qoyduğundan bu adam Allah onun duasını qəbullədi. Bu Nəhsubələğənə yazan Seyyid Rəzi Şərif var, Allah rəhmət eləsin. Seyyid Rəzi Şərif oğlu dünyaya gələndə dövrünün, o İraqın baş naziri buna 1000 dinar pul göndərir qabda. Seyyid Rəzi pullan imtina eləyir. Pullan pulu qaytarır. Götürür o 1000 dinarı təzədən göndərir ki, mən bunu oğluva göndərmişəm sənin. Təzə dünyaya gələn oğluva. Deyir ki, mənim oğlum atasının qəbul eləmədiyi pulu qəbul eləmir. Üçüncü dəfə bu 1000 dinarı göndərir ki, mən bunu sənin o övladın dünyaya gəlməsində köməkləyən mamasiyə göndərmişəm. Hələ bunu mumarrıza deyir, mumarrıza. Misistra mamasa. Deyir ki, bizim övladlarımızı dünyaya gətirən qadınlar bizim öz əhl-əyalımızı, ya dudam bizə, ailəmizə bu işlə kömək eləmir. Dördüncü dəfə pulu göndərir ki, 10 min dinarı. Bunu tələbələrə göndərirəm. Deyir ki, Seyyid Rəzi Şərif pulu qoyur ortaya. Deyir ki, tələbələrim, bunu filan nazir göndərir. Kim istəyir, götürsün. O qədər tələbədən bir nəfər gəlib 1 dinar götürür ki, deyir, ustad, dünən axşam mənim çırağımın yağı qutarmışdı. Gəldim ki, o xəzinənin hasarı məndə yoxdur, xəzinədə bağlıdır. Beytulmalı xəzinəsin. Getdim dəstərimi hazırlamaq üçün mağazasından 1 dinarlıq yağ alıb çırağıma tökmüşəm. Mən 1 dinarı ona görə götürürəm, mənim başqa pula ehtiyacım yoxdur. Qalan 999 dinar vardı. O qaytarırlar, yenə şaha qaytarırlar. Bəzi də qaytarırlar ki, mənim tələbələrim də bu pulu götürmür. Niyə? Çünki onlar bilirlər ki, o pulda günahsız insanların haqqları var. Onu tələbə yesə,
o tələbənin elmində ona çox mənfi təsir edəcək. Onun gələcək aqibətinə mənfi təsir edəcək. Alimə deyilir ki, ba hərfi Allahın bütün varlığını, Allahın bütün varlıq aləminə xüsusi ilə nəfs əhlinə olan yaxşılığına işarədir. Yəni canlı varlıqlara, ba hərfi canlı varlıqlara yaxşılığa işarədir. Sin hərfi qəlb sahibi olan xüsusi bəndələrə aid olan sirlərdir. Sin hərfinə məqsəd Allahın o müəyyən bəndələrinin verdiyi sirlərdir. Həzrət Əli nə deyir? Kumeyl ibn Ziyada deyir, Kumeyl, mənim bu qəlbim sirlərlə doludur. Onu açmağı adam tapmıram. İmam gedib quyu qazırdı, ürəyindəki sözləri quyulara deyirdi. Çünki insanlar o sirri daşımağa gücləri çatmadı ona görə. Mim hərfi isə seçilmiş bəndələrin çatdığı ilahi məhəbbət nişanəsidir. O ariflər ki, Bismillah deyəndə bağdan Allahın varlıq aləminə elədiyi yaxşılığı başa düşürlər. Sindən Allahın bəndələrinə verdiyi sirrə başa düşürlər. Mimdən də ki, Allahın məhəbbətini başa düşürlər. Məsələn, Kafi kitabı var, Usulü Kafi kitabı. Orada İmam Cəfər Sadıq yazan bir hədis var. Buyurur ki, İmam buyurur ki, bu üç hərfdə Allahın gözəl adlarından birinə işarədir. Bu üç hərf ki var, ba, sin, mim. Allahın gözəl adlarına işarədir. Ba hərfi Allahın yəni dəyəridir. Ba yəni bəha, Allahın gözəlliyi, Allahın dəyəri mənasıdır. Sin Allahın yəni ucalığı mənasını verir. Mim Allahın yəni böyüklüyü mənası verir. Bir dəstə də deyir ki, bunu deyirəm sözümü yekunlaşdıram da. Bir dəstə aşiq isə deyir ki, bağdan məqsəd yəni Allah bəsir, yəni Allah görür. Sindən məqsəd yəni Allah səmiy, Allah eşidir. Mimdən məqsəd Allah muhsin, yəni Allah hesab aparan mənasını verir. Allah hesablayan mənasını verir. Baxın, Bismillahda, bismdə Allaha keçməmiş yələ. O bismdə görün ki, görün nə qədər Allahın sirləri var. Görün Allahın nə qədər sirləri var. Bismillah biz, Bismillahirrahmanirrahim. Biz adi bir kəlmə kimi deyirik. Niyə? Çünki qəlbimizi çirkinliklə təmizləməmiş idi. Onu biz adi formada deyirik. Amma Bismillahirrahmanirrahim içində görün nə qədər xəzinələr gizlənib. Həzrət Əlinə məşhur bir hədisi var, deyir ki, bütün sirrər Bismillahirrahmanirrahimdədir. Mən də o Bismillahın altında olanın nöqtüyəm. Ona görə Həzrət Əli buyurur ki, əgər bilmədiklərimi ayağımın altına qoysalar, mənim başım səmaya dəyər. Niyə deyir? Həzrət Əli ilmin burada insanların ilminə müqayisə eləmir. Ha? Həzrət Əli burada ilmin, Quran və Allahın ilmi ilə müqayisə eləyir deyən belə deyir. Həzrət Əleyhisselam Peyğəmbərdən sonra ən kamil mümin insan idi. Mən Allah kəlməsi haqqında bir iki kəlmə deyim, inşallah 2-3 dəqiqə müddətində. Allah bütün ilahi sifətlərin toplandığı mübarək addır. Biləsiniz, Allah adına bir neçə məna var. Birinci odur ki, Allah yəni ki, kəlməsində məqsəd edir, Allah əbədidir. Haqdır və əbədidir. İkinci odur ki, Allah ağıl və düşüncə onu tanımaqda acizdir. Allah kəlməsinin mənası, ağıl və düşüncə onu tanımaqda acizdir. Üçüncü odur ki, bütün yaranmışların qayılışı Allahadır. Dördüncü odur ki, Allah ibadət olunan varlıq mənasındadır. Yəni Allah, ariflər dedi ki, Allah ismi əzəmdir və tohid ona əsaslanır. Bir işarə var, bir söz deyim, bunu sözümü yekunlaşdırıram. Allah o kəlmədir ki, Allah bu kəlmənin vasitəsilə kafiri müsəlman eləyir. Nə deməkdir bu? Desin ki, Rəhmandan başqa məbud yoxdur, o adam müsəlman olmur. Desin ki, Rəhmandan başqa məbud yoxdur, o adam müsəlman olmur. Deməsin ki, Allahdan başqa nədir? Məbud yoxdur. Niyə bu? Çünki Rəhim adi insanların da sifəti ola bilər. Rəhman bizdə də var məsələn, Rəhman insan adı var, Rəhim insan adı var, düzdür mü? Yeganə Allah kəlməsidir ki, yeganə Allah kəlməsidir ki, onu deməkli ilə insan kafir ilə müsəlman olabilir. Desin ki, misal da, kə
Kerim, Kerimden başka məbud yoxdur. O kadar Kerim var ki. Məsələn, Ərəblərdə o kadar Kerimler var ki, Azərbaycanda o kadar Kerim insanlar olur ki. Desin ki, Əzimdən başka məbud yoxdur. Əzim, o kadar Əzim var ki, o kadar büyük adamlar var ki. Amma Allah yeganə addı ki, sifətdir ki, addı ki. Onu Allah'dan, Yaradandan başka heç kimə demək olmaz. Kainatın rəhbərinə başka heç kimə demək olmaz. Müsəlman olmasıysan deyəsin gərək Allah'dan başka məbud yoxdur. Bu Bismillah kəlməsi haqqında qısa bir anlam edin inşallah növbəti cümədə Ər-Rəhman və Ər-Rəhim kəlməsi haqqında danışacaq. Allah hamımızdan razı olsun inşallah. Bismillahirrahmanirrahim. İnna atayinakəl kəvsar fəsallil rabbi kəvun har. İnna şaniyəkə huvəl əbtər sələqə Allahul əliyyil azim.